Salam izleyicilerimiz, efirde Xəbər Çağıdır. Sizinle studiyada mənim, Nagil Bəkir. Xalq artisti Alim Qasımovun Hədəfim Hüseyindir adlı klipi ciddi qalmaqala səbəb olub. Xanəndənin ilahiyyatçı Seyid Talih Boradigahi ilə birgə çəkdirdiyi klipində Azərbaycanın cənub bölgəsinin İran ərazisi kimi göstərildiyi xəritənin yer alması sosial şəbəkələrdə qızğın müzakirələrə yol açıb və xanəndə buna görə sərt tənqid atəşinə tutulub. Azərbaycanın doğranmış xəritəsinin xanəndənin klipinə necə düşməsi barədə yeni çağaza açıqlama verən xalq artistinin köməkçisi Səadət Möhübova o görüntünün klipə sonradan əlavə olunduğunu bildirib və bunu Alim Qasımova qarşı təxribat adlandırıb. Stat, klipdə belə şey olmuyor. O xəritə sonradan əlavə olunur. Alim Qasımov özü də şaşıb qalıb. Hətta vaxtilə o klipə görə xanəndəyə irad tutublar ki, niyə oxumusan? Statın sonu. Alim müəllim bu klipə dəvət olunub, oxuyub. Alim müəllim bu klipin yayılmasında iştirak etməyib. Alim müəllimin bu mahnını yazdırmayıb. Alim müəllimin bu mahnıda ümumiyyətlə xəbəri yoxdur. Sadəcə dəvətlə oxunub, bir də studiyada yazılıb. Bu studiyada yazılandan sonra o xəritə ora tezlənən hansı niyyətlə kim boyunca bunu okuyan ne gün ağlar ki? Katiyen yok stüdyoda siz kireşin. Gördün mü bu stüdyona geldin. Gördün mü burada harita var. Yani ki bu nakl obrazım görürsünüz ki bunu əlavə koydular ora. Bu harita orada yoktur. Allah billahi ben biz özümüz bir 10 dakika var bu işin geç şartına bizi haberimiz. Ümumiyyətlə bizim haberimiz yoktur bu işten. Galim Mehmet ve Zeyn Çağdım öyle sizden önce. Yani bundan kimsenin haberi yoktur. Öncesine de bakın sonradan koyulmuş o şekle de bakın. Yani bu klipin içinde olmayan bir şeyin yeniden koyulmasıdır. Bütün YouTube'da hamsını yazdılar, yorumlarda yazdılar ki sen kiminle okumuşsan, niye okumuşsan, bu böyle adamdı, bu el adamdı. Yani Allah da şahitdi, Allah da şahitdi ki alim o insanı tanımaz, sadece Allah rızasında olan bir mahnı olduğu için bu şeye koşuldu. Çünkü çaban adamdı, bununla geldi ki kirelemiştir. O adamı tanımır bu adam. Döymərəm ayır qapını, hədəfim səndin. Ya Hüseyn, ya Hüseyn, ya Əbu Əbdillah. Bəzi həmkarlarını şübhəli əməllərdə suçlayan Milli Məclisin deputatı Elman Nəsirov növbəti dəfə aruzlu edilməz vəziyyətə düşüb. Elman Nəsirov Milli Məclisin komitə iclasındakı çıxışında bəzi deputatları müəyyən əməllərdə, o cümlədən F komissiyasının fəaliyyətinə müdaxilədə suçlamaqla özünü işə salıb. Lakin bu ittihamı deputata baha başa gəlib. O, qısa müddətdən sonra səsləndirdiyi ittihamların təsdiqini tapmadığını etiraf edib və həmkarlarından üzr istəyib. Orta məktəb dərsliyində erməni maraqlarına cavab verən ifadələr yer alıb. 7-ci siniflər üçün tarix dərsliyində və müvafiq xəritələrdə ermənilərin öz təbliğatlarında geniş istifadə etdikləri arsaq termini yer alıb. Ermənilərin işğal etdikləri Azərbaycan Dağlı Qarabağ regionunu beynəlxalq miqyasda məhz arsaq kimi tanıdıqlarını nəzərə alsaq, tarix dərsliyinə o terminin salınması ciddi təxribat kimi qiymətləndirilir və buna görə Təhsil Nazirliyi sərt tənqid olunur. Bu barədə Yeni Çağaza danışan Milli Dirçəliş Hərəkatı Partiyasının sədri Fərəc Quliyev, şagirdlərin şüurunda qeyri-müəyyənlik yaradan ifadələrin dərsliklərə salınmasının yol verilməz olduğunu deyib. Stat, bununla bağlı vaxtilə akademik Yaqub Mahmudov da izahat vermişdi ki, arsaq əslində türklərə aid olan ərsaq sözündəndir və onun ermənilərə heç bir aidiyyatı yoxdur. Mənim fikrim bundan ibarətdir ki, anlaşılmazlıq yaradan məsələləri orta məktəb dərsliklərinə salmaq olmaz. Biz türklər olaraq tariximizi, mədəniyyətimizi təbliğ etməliyik. Şagirdlərimizin şüurlarının bu şəkildə qarşılaşdırılması yol verilməzdir və belə məsələlərə çox ciddi diqqət yetirilməlidir. Statın sonu. Milli Məclisin deputatı Jalə Əhmədovanın sosial şəbəkələrə girişin şəxsiyyət vəsiqəsi əsasında tənzimlənməsi haqqında təklifi müzakirələrə səbəb olub. Deputatın bu təklifini Yeni Çağaza şərh edən informasiya texnologiyaları üzrə mütəxəssis Sayad İbrahimov bildirib ki, sosial şəbəkələrə giriş üçün istifadəçilərin şəxsiyyət vəsiqəsinə ehtiyac olsaydı, bunu şirkətlər tələb edərdilər. Məhkəmənin hökmü ilə 4 il 3 ay müddətinə azadlıqdan məhrum edilən, hazırda səhhətinin kəskin pisləşməsi səbəbindən xəstəxanaya yerləşdirilən Tofiq Yaqublunun azadlığa buraxılması üçün səylər davam etdirilir. Məlumata görə Tofiq Yaqublunun vəkili Aqil Layiç siyasətçinin azadlığa buraxılması üçün vəsatət verib. Tofiq bəy Yaqublunun səhhətində olan kritik vəziyyəti nəzərə alaraq, onun hökm qüvvəyə minənə qədər azadlığa buraxılmasına dair vəsatət verildi. Ümid edirəm, Tofiq bəy azadlığına qovuşacaq, deyə o bildirib.
Pandemiya dönemində dünya bazarında ərzağın qiymətinin qalxması Azərbaycana da təsirsiz ötüşmüyüb. İqtisadçı Nazim bəy Dəmirli Yenç Ağazı açıqlamasında bunun səbəbini idxaldan asılılıq, eləcə də bölgələrlə paytaxt arasında gediş-gəlişə qoyulan məhdudiyyətlərlə izah edib. Stat, gömrük statistikasına baxsaq görərik ki, idxaldan asılılığımız davam edir. Digər ölkələrdən fərqli olaraq Azərbaycanda bölgələrdən paytaxta və paytaxtdan bölgələrə gediş-gəlişdə məhdudiyyətlər qoyuldu və bu da bazara təsirini göstərdi. Nəticədə qiymət sürətlə artdı. Statın sonu. Belə izləyicilərimiz, xəbər çağının bu saat olan buraxılışını izlədiniz. Yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.